Azərbaycan Mina təmizləmə agentliyi işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə əməliyyatları barədə həftəlik məlumatlar açıqlayıb. Məlumatə görə avqustun 1-dən 6-sına qədər Tərtər, -tər Ağdam, Xocavənd, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngiləndə 204 piyada əleyhinə mina, 32 tank əleyhinə mina və 29 partlamamış hərbi sürsat aşkarlanıb. Bildirilib ki, 697 hektar ərazi mina və partlamamış hərbi sürsatlardan təmizlənib.